Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistan baş nazirinin müavini Tiqran Avinyanın Qarabağın statusu məsələsi həll olunmayana dek sülh müqaviləsi olmayacaq bəyanatına münasibət bildirib Nazirliyin mətbuat xidməti idarəsinin rəisliyi Əli Abdullayev bildirib ki, görünür Tiqran Avinyan artıq seçkilərin geridə qaldığını unudub. İndi populizm deyil, real işlərlə məşğul olmağın zamanıdır. Ümumiyyətlə Ermənistan rəsmilərinin bölgədə yaranan yeni reallıqla uzlaşmayan və sülhü hər hansı əsasız məsələlər ilə şərtləndirməyə çalışan bəyanatları ilk növbədə elə bu ölkənin özünə qarşıdır. Bölgədə sülh, təhlükəsizlik və tərəqqinin əldə edilməsinin ən yaxşı vasitəsi münasibətlərin normallaşmasıdır. Bunun təməlində isə beynaxalq hüquq prinsiplərinə hörmət və riayət dayanır. Bu Azərbaycanın hər zaman nümayiş etdirdiyi mövqeydir. Ərazilərimizin işğalı faktorunun aradan qaldırılması ilə biz qonşu Ermənistanla münasibətlərin normallaşmasına hazır olduğumuzu bəyan etdik. Yeni əməkdaşlıq təşəbbüslərini dəstəklədik. Çünki biz destruktivlik deyil, konstruktivlik tərəfdarıyıq. Qondarma status məsələsinə istinadlara gəldikdə isə xatırlatmaq istərdik ki, bu xüsus da Azərbaycanın mövqeyi dəfələrlə və ən yüksək səviyyədə bəyan edilib. Dövlət başçımız 14 iyul tarixində səsləndirdiyi çıxışında bir daha vurğuladı. Sitat gətirirəm. Azərbaycan ərazisində Dağlıq Qarabağ adlı ərazi vahidi yoxdur. Dağlıq Qarabağ yoxdur, Qarabağ var. İyunun 7-sində imzaladığım fərman əsasında Qaraqabğ iqtisadi zonası yaradıldı. Bütün Qarabağa aid olan rayonlar orada birləşib. Sitatın sonu. Eyni zamanda biz bəzi xarici nümayəndələr tərəfindən də oxşar fikirlərin irəli sürüldüyünü müşahidə edirik. Təəssüf ki, bu insanların səsləndirdiyi boş vədlər və xulyalar Ermənistana yaxşı heç nəyi vəd etmir. Bunu Ermənistan dərk etməli, keçmişdən və tarixdən nəticə çıxarmalıdır.